İran Aşıqlar Birliyinin sədri Aşıq Səlcuq Şəhbaziyə mən təşəkkür edirəm ki, sizləri bizlərlə daha da doğmalaşdırır. Mən elə sual verdim, bilmirəm, o taydan desəm bu tay küsəcək, bu tayda sənətimizi yaşadan aşıqlardan desək o taydakı aşıqlarımız küsəcək. Axı burada dərbət də var, borçalı da var. Aşkına məhəbbət var, aşkına məhəbbət var, telli sazına vasallar. Səlçuq Şahbazı qardaşım da salamlayıram. Xoş gəlib, səfalar gətirib. Qasım əzər küçəklərin çətrinə, hər keçdikcə bələnirəm ətrinə.